Ötən illərdən fərqli olaraq bu il şimal bölgəsində havalar daha sərt keçir. Artıq bir neçə müddətdir ki, xüsusilə Qubada qarlı və şaxtalı hava müşahidə edilir. Dağlıq ərazilərdə hətta mənfi 20 dərəcə şaxta qeydə alınıb. Bəs bu cür hava şəraiti kənd təsərrüfatına ziyandırmı? Güclü qarın yağması bir sıra sahələrdə çətinliklərə səbəb olsa da, Qubalı fermerlərin ürəyincə olub. Qarı ruzi bərəkət hesab edən bağbanlar hava şəraitinin onların təsərrüfatı üçün faydalı olacağını hesab edirlər. Necə ki uşaqlar qarı gözləyirdi, təsərrüfatçılar da qarı şaxtanı o cür gözləyir bizim ərazilərdə. Örtüydü, elə bir qar torpağın yorğanıdır, bitkinin yorğanıdır. O koruyor onu. Böyle şey olmur. Tesadüfen olardı böyle karlar. Biraz laf kabar demek lazım ki. Bir girmir bunlara bak. Böyle kar çok olardı. Mütəxəssislər de havaların qarlı ve şaxtalı keçmesini təsərrüfat için əhəmiyyətli hesab edir. Xüsusilə, qarın su qıtlığı olan ərazilərə yağması daha çok əhəmiyyət daşıyır. Çünkü əgər qışda quraqlıq olsa, yay da quraq keçer. Həmçinin su ehtiyatları azalar. Torpaqda şoranlaşma baş verə bilər. Qış aylarında havaların bu cür keçməsi isə növbəti ilin məhsuldarlığından xəbər verir. Qar torpağın nəmliyini, münbitliyini artırır, zərər vericiləri öldürür, xəstəlikləri aradan qaldırır. Taxılçılıqda, meyvəçilikdə və bir çox torpağın ümumiyyətlə su ehtiyatı mənə gəlməsində, taxılın normal inkişaf etməsində, vegetasiya dövrünün normal keçməsində bu qarın böyük əhəmiyyəti vardır. Yəni həm torpağın normal inkişaf etməsi üçün, eyni zamanda torpaqda o rütubətin əmələ gəldiyinə görə taxılın yaxşı, normal inkişaf etməsi müşahidə olunur ki, olacaq ki, bunun nəticəsində də normal məhsul gözlənilir. Mütəxəssislər hesab edir ki, bu cür hava şəraitindən təsərrüfatçılar daha çox faydalanmalıdırlar. Yaşlı bağlarda eğer quru qabığı varsa, ağacların quru qabığının təmizlənməsi işi aparılmalıdır. Çünki belə havada o qabıqların altında gizlənmiş zərər vericilərin bir çoxu quru qabığının təmizlənməsi ilə məhv olur ki, bu nəticədə məsələn o varın ehtiyatı azalır. Qar təbiətlə bərabər insanlara da müsbət təsirlər göstərir. Belə ki, yağan qar havanı zəhərli maddələrdən təmizləyir ki, bu da yaşam üçün daha faydalıdır.